Salam, hər vaxtınız xeyir, gözəl Sen TV izləyiciləri. Mən Maktul Mahmudov, həmişə kimisin qarşınızdayım. Bəli, əziz izləyicilər, mən bu günləri bir məsələyə toxunmaq istəyirəm. Mən bilməzdim ki, bu sözün dizini deyənlər, Azərbaycanda haqsızlığı görür, baş götürüb gedənlər. Bizi vətən xaini adlandırdılar, bunu bildik. Biz vətən xainiyik. Sizlərin fikrincə, halbuki əsil vətən xainləri sizsiz, Azərbaycan xalqına zülüm verənlər sizlər. Mən bilməzdim ki, biz vətən xainə evi orada damğa vurmuşuz da üstümüzə. Amma bizim torpaqlar, bizim ev eşi, o da erməni torpaq olsun. Mən indiyənə kimi bilməzdim ki, bizə məxsus mülklər, bizə məxsus balaca bir butqa düşünlər ki, bu sizin deyil də. Deməli, belə çıxır ki, Ermənindir. Hə, keçək əsas məsələyə. Mən dəfələrə vaxtda demişəm, mən bu günləri öz mülkiyyətim olub deyə yox. Mən o haqda lap şeyə, mən həmişə necə deyirəm, mən bir həsir, bir Məhəmməd Nəsir başımı götürüb Bakıdan gedmişəm. İndi Allaha pəna, qurban olum Allaha, qabağdan gələn bu oruçluq Ramazan ayı, bütün müsəlmanların, Eləcə də Azərbaycan xalqımızın nə arzu niyyəti var, hamısı yerinə yetsin. Xətadan, baladan, şərdən, böhtandan və belə rejimdən uzaq olsun. Mən də həmişə deyirəm, ay Allah, sənə qurbanım, yavruşluq. Bir də məni bu, necə deyərdim, bilinmir Azərbaycanlıdırlar, Azərbaycanlı döyürlər. Bunların qanları nədir? Nə millətindən olan bu hakimiyyət bir ikisindən başqa. Bizi onların qabağına qul kimi aparıb, bizi onların qabağında çöktürmə. Ya bu orucluq, ya bu Ramazan ayı. Bir dənə bunu arzu edirəm. Əgər bizi, halbuki bu hakimiyyətdə biz sözün düzünü deyənlər istəyir, blogerlər istəyir, siyasətçilər istəyir, Azərbaycandan kənarda başını götürüb qaçanlar. Ay Allah taala, bu indi mən gecə vaxtıdır. Süb namazıdır bir yarım saatdan sonra. Cəmi namaz qılanların Allah namazını qəbul eləsin. Əgər bizi aparıb əli qandallı onların zindanlarında zülümlə öldürəcəksənsə, elə burada öldürgünən ki, elə adı və kimliyi Azərbaycanlı, qanları ermənidən pis olan məmurların qabağında bizi kör eləmə. Keçək əsas məsələyə. Mən bəxtidim axı, Baxmayaraq mənim mülkiyyətimdir, mən o haqda vafşiş danışmaq istəmirəm. Amma bəzi nüanslar var. Ay mənim izləyicilərim, ay gözəl Hüseyin TV izləyiciləri. Bəzi bu trollar var, indi başlayacaqlar yenə yazmaq. Bu trolluğu bıraxın, bir kişisiz qanımız olsun. Nə qədər sapıl verirlər ki, biz düz sözü deyənlərin altında bir söhüşlə komment yazasınız. Gəlin, Ukraynaya mən onlar verən pulu. Dostdan, tanışdan xahiş edərim, 100 manatdan artıq səvərimiz elək ki, ay şəhiyyə səhiyyəsizlər, ay mənliklərini 100 manata satan uğraşlar, adam olun da. Deməli, əzrəyəcək, mən həmişə bunu göstərmişəm. Bir də görsəm, mənə deyirlər ki, Maksud Mahmudov, sən niyə Bəylər Əyyubovdan, Ərin Ağıyevdən, Vilatevazovdan danışmırsan, qorxursan? Mən başa düşmənim, bunlarda niyə qorxmalıyam, adam niyə zatdırlar? Səhvləri olacaq, onlardan da danışacağım da. Kimdir ki, onlardan qorxun? Mən Allahımdan başqa heç kimdən qorxmuram. Əz izləyicilər, keçək məsələyə, əsas məsələyə. Bax, bu, deməli, səhv eləmirəmsə 60 sotun içində, 60 sotun içində. Buyurun, baxın, bax, bu villanı görürsünüz, bu villa. Bu, Səlyan 32 ünvanda, bu villa Bəylər Əyyubovun qardaşı, oğlu Robert Əyyubovundur. Sağlığına qismət, halal xoşun. Mən bir pretensiya eləmərəm, sağlığına qismət. Mən bir daha bunu deyirəm. Bax, bu onun. Bax, indi göstərəcəm sizə, bu villanı da görürsünüz, bax, onun yanında. O villanın indi böyük şəkilini sizə göstərəcəm, əzləyicilər. Gördünüz? Bax, o villanın yanında. Bu da, səhv eləmirəmsə, bir sayılı inzibatı məhkəmə var idi qabaqlar, onun sədrinin. Gözəl. Bax, lap belə bir şəkildə göstərəcəm, lap aydınlar. Zamıqdır da, zamıq. Gördünüz əzizləyicilər. Gözəl.
Bu da deməli, bu belə götürək də, məsələ orada da başlayalım. Bax, bu Bəylər Əyyubovun Robertin evi, bax, böyürdə zaborun içində 24 sot mənim evimdir. Bax, bu yuxarıda da, yuxarıda da, bax, rovna belə, bax, bu sahə belədir. Deməli, bu zaborun içində mənimdir, bu 24 sot. 60 budur, 40 da budur. Bax, biz qonşular beləyik, Səlyan 32-də. Ortaya sual çıxır. Sizə qrupam bəyizləyicilə, mən vallah torpağıma görə danışmıram. Bəylər Əyyubovun oğlunun da sağlığına qismət, mənim heç vaxt düşmənimin malında da gözüm olmur. O məhkəmənin də özünün sağlığına qismət. Özü qar, Allah Taala kim haramla neyinibsə başına gətirsin. Bu da mənim, baxız əzəzə, qanunu kupça, güləcəksiniz valla, qanunu kupça, bu da torpağın katastrofu. Mən deməli, haqsızlığı görəndən sonra, baş götürüb qaçandan sonra, bax, həmin bu, baxın, görürsünüz də, bu mənim zaborum. Necə mən xərc qoymuşam. Bax, bu da böyük vəziyyəti. Qoydular traktoru qabana, dedilər qeyri-qanunudur, hamısı yalandır, hamısı nədir. Baxın, əsləcək, sizə qurbu olum. Vallah gülməli, amma bu zabordan, bu zabordan qalan bu oldu. Qoydular traktorun qabağına, şumladılar. Və əmlak komitəsinin, baxın, sizə qurbu olum, bəlkə mən gecəm, mortanıyam, başdan xarabam. Deməli, bu kupsalın nömrəsi 09-716-72. Mən sizə göstərəcəm qurbum, əzləyəcə. Verilib 23-12-ci ay 2016-da. Baxın, bu da verilmə tarixləri. Bax, bax, hamısı verilmə. Qanunu şəkildə kupçadır. Bu necə ola bilər ki, bu düz kupçadır? Yaxşı, mən vətən xainiyəm, xainiyəm. Mən torpağım erməni torpağı zatdır. Haçandan Azərbaycan torpağı erməni torpağı olub. Əgər bu pis yerdirsə, bu qeyri-qanunu yerdirsə, mən gülürəm, bu qeyri-qanunu yerdirsə, bax, özünüz bir aydınlaşdırın. Bu qeyri-qanunu yerdirsə, yəni bu qorulsa mı, olmaz mı, nə tar olur? Bunlara olur, bunlara. Amma mənim necə evdə tikməmişdim, zabor tikmişdim ki, indi Allah bütün balalara qismət eləsin. İki oğlum var, bağışlamışdım onlara da. Bax, bu necə olur? Hə, İlham Əliyev. Bu nətər, yoxsa mənim, indi mənim Bəylər Əyyubov kimi əmim yoxdur. Mənim Ali Məhkəmənin, bir sayılı inzibati məhkəmənin böyüyü kimi Müseyib. Müseyib, Bəqlanov keçir. Müseyib kimi əmin yoxdur. Neyini məliyəm? Bir dənə bu qalmışdı məndə. Bax, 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 bu. Bunu da ləğv elədiniz kupçanı ki, bu yanı yalancıdır, olmaz. Bu Azərbaycan tarixində görünməyən şeylərdir mənim başıma oynatır sizə. Yenidəm, gələk, Bəylər Əyyubov kimi əmin olsun. Qorxasız, it kimi qorxasız. Fəxr Müseyib kimi bir sayılı inzibatı məhkəmənin sədri kimi sədri olsun. Səhv danışıram. Mülklərimə görə danışıramsa, mən səviyyəsizəm. Əlim üzüm üzmüşəm də. Bax, bir özüm, bir qurtqam, bir o kepqam, bir həsir, bir Məmməd Nəsir. Nə vaxta kimi belə şərəfsizliklə məşğul olacaq sizə? Nə vaxta kimi? Ay bugünkü gün bu hakimiyyət, ay bugünkü gün bu hüquq mühafizə orqanları. Ay Kərəm Həsənov, 30 min pul aldın bu kupçaya görə. 30 min əlbəl pul vermişəm bu kupçaya görə. Və alqı-satqıya 280 min dollarda pulum gedib. Yer almışam da. Bax, bu nətər olur? Deməli, bu yalancılı, bu tarixdə bu maqada, hə, belə. Dövlətin peçatlı, möhürlü, buyurun, baxın, sizə qurbu olun, babamın möhürlü, peçatlı, bu da torpaq komitəsinin katastrofu. Ləğv elədilər ki, belə bir şey olmayıb da. Yaxşı, 2016-da var idi, 2017-də var idi, 2018-də var idi. Maqsud Mahmudov başını götürüb gedəndən sonra, deməli, belə şey yoxdur da, özüm vətən xaini, torpağım da erməni torpağı. Belədir də.
Bir dənə sizinkilər halar torpağıdır. Bir dənə sizinkilər müsəlman torpağıdır. Qanınız olsun şərəfsizlər. Sizi kimi beqeyrət bu hakimiyyətdə oturanlar bir də özünüzsüz. Heç olmasa vuruşanda da həmişə deyirəm, kişi kimi vuruşun. Qadınla hayf aldınız, pornografiya şəkilləri yayırsınız, ailəni boşaltdırıb üzünə durdurursunuz, ata-anadan övladı imtina elətdirirsiniz. Handa bir şərəfsizlik, handa bir alçaqlıq var olara əl atırsınız. Atın, soram. Soram da hamı sizindir, torpaq da sizindir, dövlət də sizindir. Allah gözünüzü doydursun, soram. Hər şey sizindir, soram. Fək ya canıma alacaqsan. Allah taala yer mənim alnıma və bu bloggerlərin, bu sözünü deyənlərin, bu Azərbaycan xalqının sizdən ki əziyyət çəkir ha. Allah taala alnına nə yazıbsa, o da olacaq. Sizlər nə çarəsiz, sizlər nə zibilsiz, sizlər nə poxa dərmansız üzr istirəm izləyicilərin hamısından ki, belə əziyyətlərlə bizə əziyyət verirsiniz. Hə? Bax, maraqlıdır. Niyə görə həmin sahədə, səhvləməmsə 6 hektarın içində Eldar Mahmudovundur. Məndən üstə bir bağlaca, bir 100 metr. 6 hektar. Bəlkə 6 hektarın içində mən inşaatı qutarmışam da bir belə götürə dəcləyəsə 7 dənə 6 bloklu ev tikmək olar. Onların ki təmizdir, hə? Robertin kupçası təmizdir, hə? Müseybin kupçası təmizdir də. Bir dənə Maksud Mahmudovun ki torpağı erməni torpağıdır, özü də vətən xainidir. Bax, əsas məsələ budur. Azərbaycanda ancaq bir klan, bir qəbələ yaşayır. Qalanları yaşamır. Qalanları sürünmür deyə mən həmişə deyirəm. Sürünənlərə müşahçılıq edir. Görən bu haqsızlıq, görən bu ədalətsizlik, görən bu Allahsızlıq çoxmu gedəcək? Mən hərdən deyirəm, ay Allah, keç günahımla. Nurjeli gözünü yummusan bu haqsızlığa. Nurjeli gözünü yummusan bu şərəfsizlərin şərəfsizliyinə ki, Azərbaycan xalqına belə zülüm verir. Kimin ki 5 manat pulu var, ancaq başını vurub əlindən alma. Kim ki sözün düzünü deyir, döyülməlidir, ya cibindən tank çıxmalıdır, ya da cibindən Kolumbiyanın plantasiyası çıxmalıdır. Nə vaxta kimi belə olacaq? Hansı haqdan, ədalətdən danışırıq? Hansı düzgünlükdən danışırıq? Hansı qeyrətdən, namusdan danışırıq? Hansı şərəfdən, ləyaqətdən, Qarabağ torpağından danışırıq? Ha? Hansından? Siz ancaq özünüzü fikirləşirsiniz, ay məmurlar. Amma bir şey unutmayın. Deyir, Rusların misalı var, zimlə kurugla, zimlə, yəni yer kürəsi yumrudur və fırlanır. Ölkən nə qədər uzun olsa doğanaqdan keçər. Əgər Allah Taala mənim bu danışıqlarımda, mənim bu dediklərimdə nəsə yalan varsa, sizə mən qoyum. Belə bəyərdir, demək, rüzgar olun, mənə əziyyətlə zülüm verib öldürəsiniz. Əgər taxsırım yoxdursa, mən bir dənə bax özümə aid bunu deyirəm. Taxsırım yoxdursa, doğrudan da məni 52 yaşında küçələrə salmışsınız. Məni və mənim simamda minlərlə adamları küçələrə salmışsa, Allah Taala sizin zülümünüzü versin. Siz nə anabacı söhüşünü qəbul edirsiniz, nə şərəf və ləyaqəti tükürür hamı söhü qəbul edirsiniz, nə kişiliyi, nə cayılığı, siz nə mənsubdansız bilinmir. Bax, ona görə bəzi bu trollar var, hərdən deyilər, nə danışırsan, Bakıda belə olmuşsan. Bu, mən Bakıda belə olmuşam deyənlər, çıxın biriniz, qeyrətiniz, namusunuz varsa, necə mən belə danışıram, hər 5-ci canlı yayında oluram. Çıx deyirəm ki, ay şərəfsiz Maksud Mahmudov, məni belə alladımsan, bunu eləmsən. Nə demirsiniz? Niyə boş-boş kiminsə bu şərəfsizlərin sözü ilə mən tək özümə aid demirəm, bu komet yazanlar, bir də görsən Amerika nömrəsi, Gürcü nömrəsi, London nömrəsi, zəng edib anabazı söhüşürlər. Söyməyəm anamı, bacımı, söyməyəm özümü. Bəs evə gedəndə anam, mən sənə cavab vermirəm, məni söyənlər, bu komet yazan trollar. Evə gedəndə arvadınızın, anavızın, bacınızın üzünə baxırsınız ki, hə, 100 manatın var, balalarımıza da şirin quş alıb verirsiniz ki, papa sənə şirin quş aldı.
Biz fikirləşmirsiniz ki, həmin o 100 manat, haram 100 manatı təmiz adamları burada komet yazmaqla, söyməklə balalarınızı aparırsınız. Hele pul kazanmağa tüpürüm, sizin şərəfinizə tüpürüm. Ay bu trollar, bu hakimiyyətlərinə baxan trollar. Bir dəfə yaşayın, kişi kimi yaşayın. Sağ olun, əziz izləyicilərim.